YouTube kanalımıza abone olun. Sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişən buzlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə şimal-qərb küləyi gündüz şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 12-14, gündüz 18-21 dərəcə olacaq. Bakıda gecə 12-14, gündüz 18-20 dərəcə olacaq.